Xarı Bülbül voleybol komandası Polşadan hansı təsiratla qayıtdı? Bütün oyunlarda bizim komandamız uğurlu yani iştirak elədi. Qalib qayıtdıq vətənə. İlk dəfə Şuşanı Avropada təmsil edən bir komanda kimi. Səfər zamanı nələr baş verdi? Belə özümüz də çox oxuyurduq orada. Qələbəyə gedən yol aydın görünür. Şuşa bizimdir, Şuşa Azərbaycandır. Şuşa! Bu ocaq niyə söndü? Anarın tora düşən arzuları, bir atanın acizanə etirafı. O pis qadın deyil idi, prosto nə bilim. Anasızlıq, yəni yaşamaq yoxmuş kimi bir şeydir. İkinci həyat, Hacı Nuranın təqdimatında, birazdan. Adımız talimizdir, özümüzük yəni. Xarı Bülbül Şuşa və Xarı Bülbül Laçın voleybol komandaları və klubun prezidenti Hacı Nuran Hüseynov. Nədir uğurun sirri? Hansı mərhələlərdən keçib ona yetişmək olar? Uğura gedən yolda maniyələri necə dəf etməli? Hədəfə alınan nəticəyə doğru irəlləmək üçün ən ümdə arzunu məqsədə çevirmək lazımdır. Gərgin əmək, səy, mübarizə tələb edən bu işi Xarı Bülbül voleybol komandasının heyəti və klubun prezidenti Hacı Nuran Hüseynov gözəl anlayır və şövqlə həyata keçirirlər. Uğurlu olmaq, xoşbəxt olmaq deməkdir həm də. Biri var fərdi, biri də var komanda halında bu hissi yaşamaq. Biləndə ki, sənin qəlbindəki sevinç və fəxarət hissindən bütün soydaşlarına pay düşəcək. Bu duyğunun verdiyi məmnunluq hissini sözlə ifadə etmək çətinləşir. Doğulduğun vətənə bağlılıq, bu böyük sevgini həm də fəaliyyətinin əsas devizinə çevirib, atdığın hər addımda hiss etdirmək başlıca qayəsidir onların. Qatıldıqları beynəlxalq yarışlarda Azərbaycanımızın üç rəngli şanlı bayrağını dünyanın müxtəlif yarış meydanlarında ucalarda dalğalandırmaq, qalibiyyəti ilə idman tariximizə parlaq səhifələr yazmaqdır Xarı Bülbülün hədəfi. Çünki onlar yaxşı bilir ki, idmançılarımızın beynəlxalq arenalarda qazandıqları nailiyyətlər, bayrağımızı ucaltmaları dövlətimizə şərəf gətirən amillərdir. Xarı Bülbül Şuşa adını qürurla daşıyan komanda üzvləri Qarabağ uğrunda 44 günlük vətən müharibəsində qazandığımız zəfərin dünyanın idman meydançalarında da uğurla davam etdiriləcəyi istiqamətində bütün gücünü səfərbər edib.
Bu yaxında Polşadan təlim məşq toplantısından qaydan idmançılarımızı hava limanındaca qarşıladıq. Təşəkkür edirik ki, gəldiniz bizi qarşılamağa. Bizim üçün olduqca xoş bir haldır bu. İsti-isti təəssüratlarını öyrəndik. Bu dəfəki səfər onlara hansı perspektivləri vəd etdi? Komanda üzvlərinin gəldiyi nəticə nə oldu? Qarşıda hansı görüşlər gözlənilir? Bütün suallarımıza cavabı Xarı Bülbül verəcək. Möhtəşəm bir səfər adlandıra bilərik. Çox yüksək səviyyədə təlim məşq toplantısı keçdi. Həm uşaqlar kollektiv, həm enerji baxımından. Bütün uşaqlar yəni motivasiya doludur. Belə özümüz də çox oxuyurduq orada. Demək olar ki, hamı istiladlıdır komandada. Sünuran bəy qarışıq. Hə, hamıda musiqi istiladı vardı. Yəni piyanina çalan kim, səsi olan kim. Yəni, çox maraqlı oldu, həqiqət. Xatirələrlə doldu, həm bir-birimizi yaxşı tanıdıq, bütün xasiyyətlərinə bələd oldu uşaqların. Biz başqa ölkələrdən, başqa mentalitetlərdən gəlmə insanlardır. Onlarla yaxından tanış olmaq üçün əla bir fürsət yarandı. Biz hiss edəmədik ki, onlar başqa ölkədəndir. Elə qaynayıb qarışmış ki, amma bir-birinə həm Azərbaycanı kim aparırdı özün. Enerji dolu bir səfər oldu. Birinci səfərim idi ki, belə pozitiv, şən, motivasiyalı oldu. Səfərin əvvəlindən yanımızdadır. Çox həsrətlə gözləyirdik, darıxmışdıq. Düşünürəm ki, səfər təəssüratlarını özü də bölüşsə daha yaxşı olardı. Komanda ilə birlikdə olmaq çox gözəl bir hissdir. Əlbəttə ki, həm təlim məşq toplantısında iştirak edildi, həm bir neçə oyunumuz oldu. Dün oyunlarda bizim komandamız uğurlu iştirak elədi, uğurlar qazandı və bugün inşallah bir səbirsizliklə gözləyirik, gözəl bir oyunu. İnşallah inanıram ki, ona qalib gələcək. Sağ olsun klub rəhbərliyi, sağ olsun texniki heyət. Olduqca gözəl xatirələrlə bol bir səfər oldu. Düşünürəm ki, bu 11 günə bir neçə ilin sanki xatirələrini sığdıra bildik. Həyatımın ən maraqlı günlərindən biri oldu. Bu komanda ilə bir yerdə Avropaya getdik. Neçə illər hamımız vayba oynamışıq, milli komanda olmuşuq, belə təlim-məşq toplanışlarına çox olmuşuq, amma çox gözəl kollektivdir. Yəni birinci dəfə ki, özüm çox xoşbəxt hissəydim belə təlim məşq toplanışında. Normalda iş ağırlığından, adam o gərginlikdən özünü yaxşı hissələmə bilirsən, psixoloji olaraq deyirəm mən bunları. Amma burada kollektiv o qədər gözəldir ki, heç bilmədik 11 gün necə gəldi, necə getdi və hamı 11 gün bitməyinə görə çox peşman idi. Mən də olar kimi. 11 gün ərzində bir neçə yoxlama oyunları keçirdik. İstər Polşanın güclü komandaları ilə, istərsə də Avropa Kubokundakı rəqibimiz olacaq Slovakiyanın lider komandası ilə görüşdük. Yəni Slovak komandası ilə görüşdük. Gözəl qələbələr də qazandıq. Yeni yaranmış komanda üçün bu nailiyyətlər əlbəttə ki çox böyük nailiyyətlər sayılmalıdır. 5-0 bir oyunda qalib gəldik. Çünki yoldaşlıq oyunlarında bizə belə şeylər olur. Əlavə setlər oynanılır. Və o bir setdə isə, o bir oyunda isə 3-1 hesabı ilə qalib gəldik. Çox güclü komandalardır. Məsələn, bizim üçün vacib olan Slovakiya komandası ilə oyundu. Çünki biz Challenge Cup-da Slovakiya komandası ilə oynayacaq. Və o çempionatın yaxşı komandalarından birini oynadıq. Ona görə önəmli bir oyundu və qalib gəldik həmin oyunda. Ümid edirik ki, bu səfərdəki hazırlığımız inşallah 25-26 Bakıda Spartak Myava, Slovakiyanın Spartak Myava komandasına qarşı oyunlarımızda bizə yaxşı kömək eləyəcək. Komandamız çox gözəl təlim məşq keçdi. 3 komanda ilə oynadıq. Deməli, o lazımı proqramla əsasında o tədbir təlim məşqlər keçdi. Allah qoysa hazırlaşırıq ki, biz Avropa Liqasında uğurlu çıxış edək. İlk dəfə Şuşanı Avropada təmsil edən bir komanda kimi elə tarixi də biz yazacaq və ilk dəfə bir Şuşa komandası Avropa kuboklarında mərhələ adlayacaq. Çox sevincliyəm. Bugün bir qalib ölkə olaraq Avropada öz, yəni qəlbimizin şəhəri olan Şuşanın nəinki yenidən bərpa eləməklə əlavə, biz idmanda da böyük adımlar atmağa başlamışıq. Şuşanın adı bugünləri hər bir Azərbaycan vətəndaşı üçün müqəddəsdir. Biz də çalışacaq ki, komanda olaraq Şuşanın adını doğrulduq. Nə qədər çox oynayır komanda, onda daha çox hazır olur oyunlara və bizim 13 gündən sonra oyunumuzdur. Birinci oyunumuz olacaq Slovakiya komandasından və onu bir gün sonra yenə həmin komanda oynayacaq. İnşallah ki, Allahın köməkli ilə bu turu keçəndən sonra daha ciddi rəqiblərlə qarşılaşacaq, amma əsas məsələ bu turu keçməkdir. Və bu təlim məşq toplanışının çox böyük təsiri olacaq, əminəm buna. Yaxşı komanda, həqiqətən bizə bu inamı bağışlayanda onların gücüdür. Biz inanırıq ki,
rəqiblərimizi, ən azından birinci tur rəqiblərimizi tanıyırıq və inanırıq ki, rahatlıqla keçəcək. Nuran bəyin köməyi ilə, Nuran bəy bilirsiniz ki, Nuran bəy bütün respublika kazanır, amma bu günləri komanda Nuran bəyə çox sevdim Nuran bəyi. İnanırıq ki, Nuran bəy də əlindən gələn eləyəcək ki, bu komanda uğurla çıxış eləsin. Bu komanda elədir ki, çox böyük ümidlər bəsləyirəm. Bütün uşaqlar həddindən artıq çox təcrübəli voleybolçulardır. Allahın möcüzəsidir, inşallah ki, Şuşanın adını necə biz bizim düşmanlarımıza qalib gəldik. İnşallah voleybolda da bütün dünyaya sübut edəcəyik ki, Şuşa bizimdir, Şuşa Azərbaycandır. Şuşa! Ocaq niyə söndü? Anarın tora düşən arzuları, bir atanın acizanə etirafı. O pis qadın deyil idi, prosto nə bilim. Anasızlıq, yəni yaşamaq yoxmuş kimi bir şeydi. İkinci həyat, Hacı Nuranın təqdimatında, bir azdan. Gerçək həyat filmidir. Qəhrəmanları da real insanlar. Taleyin dolambac yollarında min sınaqdan çıxan, gözlənilməz imtihanlara tuş gələn, fəqət ümidini bir an da olsa itirməyib, uca yaradanın böyük mərhəmətinə sığınan insanlar. Bu yüzlərlə insanın real hekayəsidir. Bu insan sağlamlığı uğrunda mübarizəyə ürək qoymağın gözəl nümunəsidir. Bu sonu bilinməyən yolda hüdudsuz sevgiyə bürünüb, ali məqsədə doğru can atmaqdır. Ən çox ehtiyacı olan anlarda insanların yanında olmaq gerçəkliyidir həm də. Böyük olanın ruhu da zəngin olar. Kainat tərəfindən bəxş edilən bu misilsiz enerji nələrə qadir deyil ki? Çarəsiz anında qəfil ümid döyər qapını. Dərd içində qovrulan ürəyinə məlhəm tapılar. Gözlərinə çökən kədər ümid işığı ilə əvəzlənər. Əllərini üzdüyün məqamda günəş doğar həyatına. Şəfəkləri ömrünü bəziyər, yenidən yaşamaq sevdası dirçələr qəlbində. Təzədən həyata bağlanmaq, dilə yetmək sevdası oyanar. Avazıyan inam hissin pərvazlanar, ümid tumurcuğu göyərər könlündə. Bu, lap ikinci dəfə dünyaya gəlməyə oxşar. Bu, lap ikinci həyat qazanmağa bənzər. İkinci həyat hər zaman var.
Hər küncdən yoxluğu boylanan, hər lal baxışda varlığı danışan, günü gündən çırağı əriyən dağınıq ev, divarlara hopan unsuzluq, toz basmış xəyallar, tora düşən arzular, günəşi qüruba çəkilən qəlbinin qap-qaranlıq, buz otağında iliklərinə qədər üşüməkdir anasızlıq. Anasızlıq, yəni yaşamaq yoxmuş kimi bir şeydir. Ömür yolunda dağa daşa çırpılmaq, yıxılanda əllərinin havada qalması, bələkdən bu yana səni qoruyan adamın qəfil qeybə çəkilməsidir. Balam kəlməsini duymaq xiffəti ilə için-için qovrulmaq, qulağı şirin sözə, gözü mehriban baxışa, ürəyi ilıq nəfəsə qəribsəmək, doğma qucağın ağuşunda xoşbəxtliyə tamarzı qalmaqdır. Sığaldan, qayğıdan, nəvazişdən perik düşməkdir anasızlıq. Yazıçı İlqar Rəsulun ən qısa hekayəsini xatırlayıram. Deyir, başımı onun dizlərinə qoyanda qolumdaki saat da yatardı. Dastanlara sığmayan bu əvəzsiz nimətdən əfsus ki, məhrumdur anar. Ananın özünün istiliyi belə insana bəsdir artıq. Anasızlıq, yəni yaşamaq yoxmuş kimi bir şeydir. Səhər durursan, ana yanında yoxdur. Yəni, ananın işlərində özünü görməli olursan, ana yoxdursa, yəni həyat yoxmuş kimi belə bir şeydir bir insan üçün. 16 ildə başına gəlməyən qalmadı onun. Qərib diyarda ata ocağı üçün qəribsədi. Ana vətən həsrəti də çəkdi. 2009-cu ildə anam xalamın himayəsinə verdi məni və mən Gürcistana gedəsi oldum. Mən böyütmüşəm də, mənim öhdəmdə böyüyüblər. Sonra bu uşağı xalası apardı, anası kağız vermiş, bunu apar anarı. Mən də razılaşdım, dedim, mən də iş gedirəm orada, burada çapalıyıram, bunun yanında gəzdirə bilmərəm. Başa düşürsünüz. Ona görə, dedim ki, anası da kağız veribsə, daha aparsınlar da bunu. Mən buradan məktəbdən sənədlərimi götürmədiyimə görə orada təhsil ala bilmirdim. 4 il boyunca mən orada 8-ci sinifə qədər təhsil almışam. 5-ci sinifdə 8-ci sinifə qədər. Dərslərim çox gözəldi, Gürcü dilini də öyrəndim. Amma yəni, bir yanım da elə bir boşmuş kimi. Həddindən artıq çox darıxırdım Allah haqqı. Elə qızlarım üçün də, əsas anar üçün də, hamısının üçün də çox darıxırdım. O dağlara baxırdım, orada hər tərəf dağdır. Oradakı dağlara baxırdım, elə bilirdim, oradakı dağlar bir növ qəfəsdir. Mən o qəfəsdən çıxa bilmirəm, boğuluram. Yəni, o cür belə bir hekayədir. Çox, çox darıxdım. Həddindən artıq çox. Anamı düşünürdüm, atamı düşünürdüm, məsəl üçün, bacılarımı düşünürdüm, sevdiklərimi düşünürdüm. Ən çox da öz vətənimi düşünürdüm, öz torpağımı düşünürdüm. Deyirdim, ay Allah, deyirdim, ölsəm belə mənə ən azından öz torpağımda dəfn etsinlər. 2 ayda artıq qayıtmışam, 2 ayda artıq bu şəkildə əziyyət çəkirəm. Vətənə gələr-gəlməz ev eşiyinin bəzi dələduzlar tərəfindən ələ keçirildiyini görən Anar dərin psixoloji sarsıntı yaşadı. Aylarla xəstəxanada malicə aldı. 2 nəfər atamı alladıb, biri bizim qonşudur. Atamı alladıblar, notariusdan aparıb qol çəkdiriblər. Evimizi, suyumuzu, işığımızı, qazımızı, hər şeyimizi əlimizdən alıblar. Mən isə ona görə gəldim ki, yəni artıq belə bir şeyə eşitdikcə dözə bilmirdim. Qonşularla əlaqə saxlayırdım, qonşular mənə deyirdilər. Yəni eşitdikcə özümdən çıxırdım orada. Artıq birazcık getdim, məktəbdən kənar qaldım, getdim işlədim. Və orada qazandığım pulla da bilet aldım, Azərbaycana gəldim. Gəldim və gecə saat 12 tamam idi mən gəlib çatanda. Gecə saat 12-də mən belə şoka düşdüm, özümlə asılı olmayaraq. Evə gəldim, evdə nə su gəlmir, nə şıx yoxdur. Atam yazıq orada can çəkişir, orada uzanıb yatır. Atamı döyüblər, işlədiblər, döyüblər. Xitam verdirmişəm, artıq almışam. İndi isə məhkəməyə müraciət edəcəm. Düzdür, bunlar hamısı düzəldikdən sonra bunun izi ürəyimizdə, qəlbimizdə qalacaq. Dərd üstünə dərdələndi. Anar təhsildən geri qaldı. Özünə qapandı. Çox stresə girdim, çox nervləndim. Həddindən artıq dərmanlar qəbul edirəm. Onda qonşular alır mənə. Almağa imkanım yoxdur. Özümdən çıxıram bəzən. Bilmirəm nə edəcəyimi. Anam həbsə getdi və bəzi səbəblərdən ötürü ona görə də
belə ailəmiz yavaş-yavaş dağılmağa başladı. O burada olsaydı, lap yaxşı olardı. Lap yaxşı olardı. Çünki evlad da onunla yaxşı olardı, görərdik. Mən də görərdim, lap yaxşı olardı. O pis qadın deyil idi, prosto nə bilim, nəsə bilmirəm dahi. Vallahi, yaxşı qadın idi. Anamın hələ 2 il kayı var. Bağışlayacağım evladıma görə, anara görə bağışlaya bilərəm. Amma belə o onsuz etsin. Amma anara görə bağışlayacağım. Anam da özü pis vəziyyətdədir, ağrıyır özü də orada. Xəstələnib, 2 ədəd böyrəyi də çürüyüb, xarab olur. Gedirəm, gəlirəm yanına, bəzən dəstək olmağa çalışıram. Psixolojik dəstək də, bunu de, belə danışaq, yəni maddiyyata gücüm çatmır. Yəni qonşular arada bir köməklik göstərirlər, məsəl üçün, belə. ...2019-cu ilə qədər həyatım çox gözəl idi. Məktəbimə gedib gəlirdim, dərslərim çox yaxşı idi. İndiyə qədər olan bütün hər bir şeyim çox gözəl idi. Amma 2019-cu ildən bəri artıq həyatımız çox pis vəziyyətdədir. Ana yanında olmağı, ata yanında olmağı, məsəl üçün, çox yaxşı şeydir. Yəni, valideynlərimizin vaxtı ikən dəyərini bilməliyik. Əgər itirirsənsə, ondan sonra artıq heç bir şey. Anam olmadıqdan sonra artıq nə edim, atam xəstə. Özüm təmizləməyə çalışıram, məsəl üçün, yemək pişirməyə çalışıram. Qabları yuyuram. Qabları yuyuram deyəndə, yəni, heç su pulunu ödəyəcək qədər pulumuz belə yoxdur. Gedirəm o tərəfdən suyu gətirirəm paçoklarla, yəni onlarla yuyuram qabları. Belə çətin vəziyyətdir, çox pis çətin vəziyyətdir. Anam yanımda olsaydı, bunların heç biri təbii ki, baş verməzdi. Çünki anamla atam indiyə qədər bizə dəstək olublar. Bizim gələcəyə yaxşı olmağımız üçün, gələcəyimizin yaxşı olması üçün əllərindən gələnləri ediblər. Və anam isə indi həbsə getdiyinə görə artıq ailəmiz puç olub, dağılıb. Mən isə xaricə gedəsi oldum Gürcistana. Orada təhsildən kənar qaldım. Evimiz, nə bilim, hər şey bir-birinə girib. Yəni, düşüncələrimi bu dəqiqə ifadə edə bilmirəm. Bu uşaq da tənbəl deyilir. Səhər qalxıram, atamı durquzuram, məsəl üçün, peç, evimiz yəni soyuq olur da səhərləri. Peçi qalıyıram, çay qoyuram. Mən deyirəm, mən yemək pişirim, mən də bazaram, mən də əsgərdə poverlarla işləmişəm. Yox, istəmirəm, mən elə özüm pişirəcəm, eləyəcəm. Atamı yola saldıqdan sonra evlə məşğul olmağa çalışıram, evi təmizləyirəm. Paltaryon maşınım yoxdur, o belə fırladan köhnə paltaryon maşınlar var, onunla paltaları yiyib sərirəm. Evimiz remontsuzdur, şərait yoxdur, arxa otağımız uçur başımıza, arxa otağı qapatmışam artıq, evimizdə qaz yox, şıq yox. Burana da təzə tikdik, bunu da anam mənə köməkli elədi, biraz şey elədi, mənim kubikim sadım, hər şeyim burada var idi. Özüm də biraz oyan buyan tikdik buranı, bura həyət idi, bura öpşi həyət idi. Bir dənə oraydı, bir dənə də kuxuna vardı, onu özüm söktüm bir tər. Hələ yıxıldım da bir parti yerə. Atam gel tikmişdi onu, bək palçığına, güclə sökmüşəm, özüm də bir parti yıxıldım yerə, böyürüm başım əzdi. Bir də həyət idi, yekə həyət, heç bu hamam yox idi, hamamı da özüm tikmişəm. O ev ucu uçulur. Onu, nə bilim, damdı, qırdı. Hər an yəni, ev başımıza uça bilər. Ona görə də ki, yəni, mən sizdən yardım istəyirəm. Xahiş edirəm, mənə yardım edin. Bizim işimiz qalıb Allaha. Allaha onu deyim. Ya bir gün işləyirəm, bir gün işləmirəm. İki gün işləyirəm, üç gün işləmirəm. Bax, belə də mənim işim. Yəni, heç kimdən gizlətmirəm. Yalandan demirəm ki. Yəni, yaxşı yerdə işləsən, elə ev eşiyimi düzəltdirərdim, elə hər şey yəni. Yəni, imkan yoxdur, ev işi üçülüb təkilib, yəni 5 manatla, 3 manatla o iş düzəlməyəcək. Bu gün də bir təhər saat 6-da gedmişəm. Gedmişəm, yenə bir az əlləşmişəm, vuruşmuşam ki, yenə nəsə çıxar, gördüm, yenə də heç nə çıxmıyor.
Adı çıxmadı, heç kim azından ölmüyüb bu həyatda. Amma ki, heç olmasa bu uşaq bir təhsil alsın, bir buna kömək eləyiləsinlər. Yazılmışam musiqi məktəbində, Qara Qarayevdə, orada təhsil alıram. Kitab oxumağı çox sevirəm. Oxuduğum kitablardan, nağıllardan, məsəl üçün, kibritçi qız var, o şəkildə özümü hiss edirəm. Çünki o qarın altında, o soyuqda qaldığı vəziyyətdə tək bir isinmək ümidi ilə necə qalırdısa, mən isə elə həyatımın düzələcəyi ümidi ilə gözləyirəm. Yaxşı günlərim də olub. Yəni, mən naşükür insan deyiləm. Yəni, vurxabur günlərimiz də olub. Ailədə hər bir söhbət ola bilər. Amma ki, belə də ki, olub, çox olub. Belə əziyyətli günlərimiz də olub, hər şey olub. Mən özüm də neçə ildir Gürcistanda olmuşam. Orada çoban olmuşam, işləmişəm, əziyyət çox çəkmişəm. Sonra evləndim, oradan gəldim. Evləndirdilər məni, gəldim bura yoldaşımla. Böyük qızım oradan adan olub, iki uşaq buradan adan olub. Kiçik qızım da, oğlum da. Demirəm ki, mən bunları elə polunu yedizdirmişəm ki, olanda olub, olmayanda demişəm, valla yoxdur, uşaqlara demişəm, yoxdur. Yəni, mən özüm də az qalmışam elə günlər olub. Elə gün olub, çörək almağa pul tapmamışam. Mən elə insanım ki, məndə yalan, red qallarda ola bilər. Uşaqlar mənə orada qəbirsanlıqda deyirlər, halol olsun sənə, səndə yalan yox. Yəni, mən yalan danışdım, nə xeyir qazanasam. Allaha yalandan andışdım, bu bir günahdır. Yəni, deyə bilmərəm. Amma mən deymirəm ki, mən bunları elə yedizdirmişəm. Olanda yedizdirmişəm, axırıncı köpüyümə qədər. Olanda olmayıb, olmayanda mən də az qalmışam, bunlar da az qalıb. Elə deyil ki, mən tox olan bunları az qoyam, elə deyil. Mən qəbir silirəm, təmizləyirəm, beləncə də fəhlə işləri. Yəni, usta işləri girişmirəm, o qoymurlar mənə, yəni o mənə aid deyil. Yəni, mənim ki, fəhlə işləri. Elə həmişə əli boş gəlmərəm bura. Yəni ki, söhbət ondan gedmir, heç ki, mənə lazımdır. Prostəm, mən deyirəm ki, sabah özvə günahla, amma görürəm, buna heç kim heç nə eləmir bu uşağa. Biz nətər eləyik. Hər gün daha çox gücdən düşən ata, ümidi tükənən oğul, sükuta bürünən otaq. Sənət dalından gedirəm elə hər gün. Hər gün sənət dalından gedib gəlirəm. Ki, yəni, mənə məktəbə qəbul etsinlər, mənim bir gələcəyim olsun. Mən burdan məktəbdən sənətlərimi götürmədən getmişdim. 2021-ci ildə məktəbdən adımı çıxardıblar. 5-ci sinifə qədər sinifdə qoyublar oradan məni. 5-ci sinifdə də artıq 2021-ci ildə məktəbdən təmiz adımı çıxardıblar. Məktəbə isə qəbul oluna bilmirəm. İndi ekstranat qaydada imtihan verib, inşallah attestatımı götürəcəm. Heç olmasa, bir balaca olsa, patyeşka versinlər bu uşağa. Bu, heç olmasa, bir jurnalistliyi oxumaq istəyirəm. Oxusun da. Jurnalist olmaq istəyirəm, çünki çox insana yardım etmək istəyirəm. Gerçəkləri insanların gözlərində canlandırmaq istəyirəm. Məsələn, Çingiz Mustafayevin özü belə gerçəkləri insanların gözlərində canlandırır, şəhid oldu. Ondan ilham alıram, məsəl üçün, insanlara baxanda ilhamlanıram. Nə olar ki, ağlı da var, dərrakəsi də var. Yenə nə qədər olsa məndən ağıllıdır. Valla məndən ağıllıdır. Yəni, mən heç olmasa, cavan idi, mən elə siz... Bizim parnikimiz adım, mən elə uşaqlıqdan fəhlə işləyinə məşğul olmuşam. Atam gəldi, gördü, hər bir şey görmüşəm. Deyirdi, mənə heç nə qalmaz ki, dedim, qalmayacaq, mən eləyirəm də. Çox qutardı, gəl. Nə qədər peşmanlıq, kaşkilər var bu gözlərdə. Bir ömrü uduzmağın ağrısıdır bu. Həyatda çox ağırsızdır, amma ona görə. İki dəfə maşın vurur mənə, zarafat deyil. Maşın vurdu. Şoka düşdüm, gördüm o şey, bu prospektdə. Maşın vurdu, qalxanda gördüm, iki nəfər başım üstündə deyəm. Gözümü güclə belə-belə elədim, açanda gördüm, iki nəfər deyəm. Heç mənə bir maat da vermədilər, çıxdılar, yetdilər. Onda da heç işləmirdi. Bax, belim burdan ağrıyır. İndi burdan da ağrıyır. Bu ayağım burdan hələ bir az sağalıb, balaca. Masajda denəmişəm bir az. Buraları zadıb, buralara verirdi ağrı. Burdan vurur belimə. 16 yaş. Yeni həyatın başlanğıcında böyük dəstəyə ehtiyacı olduğu halda ananın yoxluğu bir yandan, atanı itirməyin qorxusu da digər tərəfdən sıxır yeni yetməni. Axşam gəlib
uzanmışam orada yorğunam. Biraz zarıyırdım ayağımın ağrısından. Deyir ki birden ölüb eləyər bu. Deyirəm ölmürəm ana. Sağam, prosto zarıyıram ayağımın ağrısı, belimin ağrısı. İki dəfə infarkt keçirdim. Necə infarkt keçmişəm? Gizli infarktdır bu. Çünki bu infarkt elə bir şeydir ki, bu bilinmir. Bu birdən adamı aparır. Mənim rəhmətli atam da oldu. Mən analığım dedi, tut onu dilindən, tutdum dilini çəkirəm. Beləncə gördüm, yox, gördüm beli, öləndən sonra beli qapqara qaraldı, belə göyərdi. Yəni infarkt, gizli infarkt bilinmir. O birdən tutur adamı aparır. Onu da ölümdən qorxmuram, mən hamı öləcək. Atam xəstədir, ürək xəstəsidir. Ayağı indi isə qəbirstanlıqda fəhləşdir. Ayağının biri artıq işləməyəcək vəziyyətə gəlib. Artıq ayaqları şişməyə başlayıb, varikozdan əziyyət çəkir. Damarları şişir. Bu neçə gündür mən heç işə getmirəm. İnanın siz, mənə yaradan olur. Ayaqlarım şişib, belim də tutub, bilmirəm nədir. Heç onda dərman da ala bilməmişəm. 5 manatla, 3 manatla mən nə dərman alım. Damarın qalınlığına bax. Mənə bax. Bu yanında damar, bu birisinə bax. Bunda heç nə yoxdur. Bunda heç nə yoxdur. İndi buna baxın, buna bax. Damarın qalınlığına bax. Şişib, bu bura ağrıyır, sancır. Buradan ağrı verir, vurur sonra belimə. Belimdən önə bilmirəm, nə olur bilmirəm. Amma buna baxın, heç nə yoxdur. Ağrı çəkirəm, yata bilmirəm. Prosto dərman alacaqdım, prosto heç maraqlanmadım. İndi yavaş-yavaş biraz azalıb ağrılar. Həyatın ağır yükü altında əzilən ata yaralarını belə sarmaq istəmir. Sanki özü ilə vidalaşıb diriykən, istəmir heç nə. Səhətimizə görə heç nə istəmərəm. Əmə bu uşağa görə istəyərəm ki, bu qabağı yesin. Mən istəyərəm ki, o oxusun, heç olmasa o ağ günə çıxsın. Mənə bu dünyadan heç nə lazım. O ağ günə çıxın, mən bugün varam, sabah yox. Heç kim bu dünyadan heç nə aparmayacaq. Mənlə zələl yoxdur, mən bugün varam, sabah yox. Əsas evlatlarım sağ olsun. Bir onu deyirəm ki, yenə ağıllı ol, oxu. Gedib mənə kimi fəhləli yenəmə, filan. Mən istəyirəm ki, mənim bir gələcəyim olsun. Mən bu gələcəyimi düşünürəm ki, yəni atam kimi fəhli olmayım. Yəni mənim də ailəm bu şəkildə olmasın. Mənim ailəm çox yaxşı olsun. Mənim uşaqlarım da mənim günümə düşməsin. Ağzım odur, xoşbəxt olsun, yaxşı olsun. Anar üçün böyük dərs oldu üzləşdiyi çətinliklər. Atanın taleyini yaşamaq istəməyən oğul böyük arzular uğrunda vuruşur. Təhsil alıb bir sənətə yiyələnmək istəyir. İnsanın yəni yıxılmağa da çox bir şeydir. Həm mənəvi cəhətdən, həm psixoloji cəhətdən, həm həyatda da. İnsan yıxılanda gərək qaldıracağı bir insan olsun. Mənimsə qaldıracağı bir insan anam idi, anamsa yanımda yoxdur. İndi isə özümü tutmuşam yardım sevən insanlara. İnşallah ki, yardım edəcəklər mənə və mən bu mərhələdən də keçəcəm. Qoy buna köməkli eləsinlər. Eləsinlər ki, bu da heç olmasa biraz qabağa geçsin. Qəlbində dünya boyda sevgi gəzdirən anasız övladı qoymayaq bir daha yıxılsın. Əlimizi uzadaq, həyan olaq, mərhəmətimizi əsirgəməyək. Anasız qalan bu evə istilik verək. Qız məndən üz dön dərmə, amandır. Ay qız məndən üz dön dərmə, amandır. Həsrətinlə hər zaman, həsrətinlə hər zaman. Gözüm qaldı bu yollarda ağlar. Thank you.
kipriklerin oxtur, kaşın kamandır, kaşın kamandır, kipriklerin oxtur, kaşın kamandır. Kaşın kamandır. Ay kız benden üstün derme amandır. Güzel benden üstün derme amandır. Kipriklerin oxtur, kaşın kamandır, kaşın kamandır.